Taksi də bir xidmət sahəsi olduğuna görə sürücünün vəsiqəsi də var. Onun təlimi tələb olunur ki, qardaş, sən bu təlimləri keçməlisən. Çünki bu bir peşə sahəsidir. Yəni danışanda baxın, cümləni necə deyirlər? Taksi peşəsi. Bərbər necə gedir? Hardasa bir kurs keçir, öyrənir. Saçı yandırmasın, əyri-üyrü kəsməsin. Bilirsiniz, qoyun qırxan adamla adamın başını qırxan adam arasında bir fərq olur. Çünki o öyrənir. Qoyun qırxmaq belədir ki, bax, siz qabağınızda kimsə qoyun qırxır, siz də qayçını götürüb o işi görə bilirsiniz. Saçla bağlı artıq başqa şeylər fikirləşirsiniz. Orada bir əmək dərzi artıq başqadır. Qoyun qırxanda da əmək vərdişi olmalıdır. Əlbəttə, bunun hamısının bir peşə sirri var. Yəni, burada 5 günlük təlimdən söhbət gedir. Belə institut oxumursan, akademiyada nəsə sınaqdan keçmirsən, müsahibədən, müsabiqədən keçmirsən. 5 günlük təlimdir, çox da yüngül suallardır, keçənlər də onu çox yaxşı bilirlər. Hətta bəzən çıxıb dostlar bir-biri ilə danışanda eşidirdim mən, bizə də deyirlər ki, çox primitiv suallar düşürək orada. Deyirəm, qardaş, nə istəyirsən? Yəni, ağır sual qoyacaq, narazılıq eləyəsən ki, ağır sualdır. Yüngül suala da lağlağı eləyirsən. Mənim də vəsiqəm var, sürücülük vəsiqəm. Amma mən taksi sürücüsü işləyə bilərəm mi, bilmərəm mi, onu bilmirəm. Mən yalnız onu imtihanını yəni, verəndən baxın, sonra bilərəm, yoxsa yox. Məhəlləmizdə deyək ki, bir çayxana açılsın. Gedir yora ki, biz burada ofisiant işləmək istəyirik. Soruşurlar ki, harda işləmirsən? Yəni, biliyim varmı bu çayı aparıb bura qoymağa, qəndi qoymağa, nə bilim, müştəri ilə danışmağa. Yəni, ən azından bunu soruşurlar. Yaxşı fikirdə o sahəyə də əl gəzdirilməlidir. Belə olmur da. Yəni, indi artıq, belə deyək də, indi Azərbaycana bu qədər elektrik avtomobillər gətirilir, hibrid avtomobillər gətirilir. Buna usta lazımdır, ya yox. İndi, məsəl üçün, peşə təhsili agentliyi fakültələr açır. Çünki tələb yaranıb, bunun bir peşəkarı olmalıdır. Hər bir sahədə işinin peşəkarı olmaq yaxşıdır. Bu taksi sahəsində də. Dünyanın hər yerində belədir. Yəni, kimsə Azərbaycandakı kimi elə oturur burada, deyir, ölkəni də heç vaxt tərk eləmir, amma deyir ki, dünyada belə bir şey yoxdur. Soruşsan ki, qardaş, dünyanın harasında olmuşsan, deyir, heç yerində. Və hardan bilirsən, dünyanın heç yerində belə bir, şey yoxdur. Get Yaponiyada taksi sifarişi ver, gəlsin, görün, bir sürücü düşüb sənin bir çamadanına kömək eləyəcək. Yox. Ağ əlcəyin geyinir, qəşəng uniformasını geyinir, oturur sükan arxasında. Min düş, kartından da pulun dərhal çıxır, heç sənə dönüb salam da vermir. Yəni, bu əslində bu imtihanlardır, bu nizam intizamı yaranmasıdır, taksi sürücülərini mazamata mindirməkdir, hörmətə mindirməkdir. Çünki bir ara biz bilirik də taksi sürücülərinə münasibət necə idi. Taksi sürücüləri də istisnalar da vardı, yaxşılar da vardı təbii ki, amma yanlış özlərini aparanlar da vardı. İndi bu imtihanla ələkdən keçəcəklər və artıq cəmiyyətdə taksi sürücüsünə hörmət artacaq. Yəni, bilmirəm, indi bu vətəndaşın əgər xoşuna gəlirsə ki, prius gəlir sallana-sallana, qabaq bufer yerində yox, nə biləm, arxa stoplar yanmır filan, narkomandır, biliyorsan, qəza törətdin, düşür maşının yolun ortasında, tərk edir, çıxır gedir, ay, bəla, hara gedirsən? Mən getdim, maşının yəsi gəlsin, aparsın. Başa düşürsən, özünün deyil, axı, mal özünün deyil. Təbii ki, gündəlik pola çıxan adamdır. İndi bu məsuliyyət hiss eləsə ki, məsəl üçün, Ulvira xanım şikayət eləsə o taksi sürücüsündən, taksidə artıq kamera olacaq. Kamerada baxsalar ki, doğrudan da bu özünü apara bilmir, nalayıq ifadələrlə, təhqiramiz hərəkətlərlə. Onun taksi buraxılış vərəqəsi, kartı ləğv olunacaq, o adam artıq heç vaxt taksi sürücüsü ola bilməyəcək. İndi artıq o demək ki, onların üzərində bir məsuliyyət var. Siz övladınızı, çox vardı taksilərdə. Övladınızı bir ünvanla digər ünvana göndərəndə artıq rahat olacaqsınız ki, etibarlı bir yerdə gedir bu. Hamı təşvişə düşür ki, ay aman taksi sürücülərini incitdilər. Vallahi yox, taksi sürücüləri incitmək üçün yəni, baxın, əksinə peşəni mazamata mindirmək üçün. Heç kimə məhdudiyyət qoyulmayıb. Sürücülük məktəbləri, sürücü təlim mərkəzləri oradadır, sürücülər də buradadır. Özünə güvənir, narkoman deyil, manyak deyil, qadın qız belə ovuna çıxmayıb. Əlinə gözünə belə hakim versin, olan adamdır. Keçsin, onu kim tutub saxlayır ki? O görürsünüz, özünə güvən yoxdur. Bilir ki, keçə bilməyəcək o mərhələni. Çünki o səviyyədə deyil. Bəli, bəli. Ona görə gəlmirlər. Xüsusən də bu amma biz təxminən gözləyirik ki, bu 70 min sayın hardasa bir 30 min civarında dayanacağı gözlənilir. Çünki tələbatı yəni Bakı üçün o qədəri kifayətdir. Yəni həqiqətən kifayətdir.